müharibəsində qəhrəmanlıqla şəhid olan igidlərimizdən biri də Kürdəmirin Şahsevən kəndindən olan Nizami Osmanovdur. Yaşasaydı bugün 19 yaşı tamam olacaqdı. Osmanov Nizami Elşad oğlu həqiqi hərbi xidmətə Göranboyun Ballı qayasında başlayıb. Sonra Mingəçevirə göndərilib. Sentyabrın 27-sində isə cəbhə bölgəsinə yola düşüb. Talış kəndinin və Suqovuşanın işğaldan azad edilməsi uğrunda gedən döyüşlərə qatılıb. Rabitəçi kimi düşmənin xeyli sayda canlı qüvvəsi və bir sıra texnikasını məhv edib. Suqovuşanın azad olunması yolunda gedən qızğın döyüşlər də minamyotdan atılan mərmi nəticəsində baş nahiyəsindən ağır yaralanıb. O ancaq silahlarla əlinə götürüb gəzərdi. Balaca vaxtından elə vətənpərvər olub. Çox belə canlı olub, ailə canlı olub. Nizami həmişə mənim arxa dayağım olub. Oğlumla fəxr edirəm. Oğlum geri cənnət olsun. Allah bütün şəhidlərin yerini cənnət eləsin. Bizimkilər də onun içində. Sakit təbiətli, ondan sonra ağıllı, ailə canlı, ana canlı, ata canlı, qardaş canlı, qohum canlı, vətənpərvər. Nizam mən hər şeyim idi. Hər şeyim idi Nizam. Allah bütün şəhidlərə rəhmət eləsin. Allah bütün analara səbir versin, dözüm versin. Vətən sağ olsun. Nizami telefon danışıqlarında hər şeyin yaxşı olduğunu və ancaq irəli getdiklərini deyirmiş hər dəfə. Layıqlı bir evlad idi. Anası ilə həmişə dayaq olurdu. Heç atası evdə olmayanda da anasına haçan mən burdan yaxınıq boğuşuq. Məhləmiz ayrı olsa da gəlirdim. Həmişə onun dayağındı. Özləri verən məlumat kimi elə onun dayağı həmişə o olurdu. Anası ilə ən böyük köməkçisi, qardaşına, atasına. Hətta ata əvəzi. Həqiqətən də o uşağa yəni layiqli bir evlad idi da belə bir. Mən o uşağa baxanda nəsə sevinç hissimlə gizlədə bilmirdim. Mən fəxr eləyirəm ki, Nizami kimi şagirdim olub. Həqiqətən mənə bir söz deyəndə utanırdı. Çox utanırdı, yanaqları qızarırdı. Gülər məsum üzü, nə bilim, adam heç vaxt gözümün önündən getmir o. Nizami Osmanov ölümündən sonra vətən uğrunda və Suqovuşanın azad olunmasına görə medalı ilə təltif olunub.